110 kilometr saatlik yolda təhlükə saçan sürücü. Bakı-Qazax yolunun hərəkət sürətinin 110 kilometr saat olduğu hissədə zolaqlar üzrə yerləşmə, eyni istiqamətli yolda ötmə qaydalarını pozub təhlükə saçan sürücü kameralara düşüb. Patrulaza video görüntü göndərən sürücü asta sürətlə hərəkət etsəydi, yenə də 99KM995 dövlət qeydiyyat nişanlı avtomobilin qayda pozan sürücüsünə nisbətən haqq qazandırmaq olardı. Ancaq GPS məlumatlardan görünür ki, görüntünü göndərən sürücü 118 kilometr saat sürətlə ötmə edir. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AS.